AFFA Region Liqasında qrup mərhələsinə yekun vuruldu. Artıq ilk play-off maçlarda oynanılıb. Reglamentə əsasən bütün yarım qruplarda ilk 2, yalnız Cənub zonası üzrə ilk 3 yeri tutan komandalar 8-də 1 final mərhələsinə yüksəlib. Ümumilikdə 67 komandanın qatıldığı Region Liqasında play-offa çıxmayanlar arasında maraqlı mübarizə ilə yadda qalanlar da oldu. Murov Kəlbəcər komandası kimi. Mərkəz zonasında A qrupunda yer alan bu komanda play-offa vəsiqə verən ikinci yerdən 3 xal geri qalaraq mübarizəni dayandırdı. Kəlbəcərin Region Liqasında təmsil olunması təqdirə layiqdir. Çünki ərazisinə görə hazırda Quba və Şəkidən sonra Azərbaycanın 3-cü böyük rayonu olan Kəlbəcərdə heç erməni işğalından əvvəlki dövrdə də peşəkar futbol komandası olmayıb. İndi isə işğaldan azad olunan füsunkar, bənzərsiz təbiətə malik bu torpağa insanlar həm də sosial mədəni həyatın bir hissəsi olan futbolla qayıtmağı hədəfləyib. Görək bu Murov Kəlbəcər komandasını kim yaradıb, necə yaradıb? Biz daim Region Liqanı izləyirdik, yəni Azərbaycan futbolunu izləyirik, yəni futbola qıraq bir insanlar deyilik. Orxan Babayev komandamızın idman direktoru, Orxan Möhbətli komandamızın baş məşqçisi, Cəlaləddin Sariyev, bunlar yəni keçmiş futbolçular idi. Yəni həm də biz dostluq münasibətimiz var. Biz belə bir qərara gəldik. Baxırdıq orada Region Liqada işğaldan azad olunmuş torpaqların bir çox komandalar var idi. Məsəl üçün Çinari Zəngilan qeyd eləmək olar, digər komandalar. Biz dedik niyə bizdə olmasın? Yəni belə bir ideya, yəni bir 3-4 dostlar arasında, köhnə futbolçular arasında belə bir qərara gəldi ki, biz də yəni Kəlbəcərin bir komandasını yaradaq, Region Liqada iştirak eləyək. 2025-ci il, yəni ötən ilin aprel ayında komandanı belə deyək, bir qərara gəldik ki, bir komandanı təsis eləyək. Komandanın adı da diqqət çəkəndir. 70 kilometr uzanan silsilədən ibarət olan Murovdağ Azərbaycanın 6 rayonunun ərazisindən keçir. Onlardan biri də Kəlbəcərdir. İkinci Qarabağ döyüşləri zamanı ən şiddətli döyüşlər Murov istiqamətində getdi və Azərbaycan ordusu da ən çox şəhidi, yəni Murov istiqamətində verdi. Biz də yəni şəhidlərimizin xatirəsinə əbədiləşdirmək üçün Murov Kəlbəcər bu adı komandamızın adının qabağına qoyduq və Murov Kəlbəcər komandası belə yarandı. Murov Kəlbəcər klubunun təsisçisi İlqar Məmmədov Buzovna qəsəbəsində yerləşən 125 saylı tam orta məktəbdə fiziki tərbiyə müəllimi işləyir. AFFA-da təşkil olunan kursu bitirərək ötən il məşqçilik üzrə D kateqoriyası alıb. Təbii ki, klub saxlamaq bir müəllimin cibinə, büdcəsinə görə deyil. Təcrübə də olsa komanda sıfır büdcə ilə yaradılıb. Kəlbəcərli gənclərin təəssübkeşliyi və futbol sevgisi sayəsində meydana çıxıb. Heç bir maliyyə dəstəyimiz yox idi. Komanda yəni yeni yaranmışdı. Heyət də təbii ki, ilk öncə Kəlbəcəri məşqçilər, Kəlbəcəri futbolçulardan başladıq yığmağa. Nümunə olaraq Süleyman Həsənov, Orxan Babayev, Cəlaləddin Sariyev, Məmmədov İlqar, belə Kəlbəcərli oyunçular, Kəlbəcərli məşqçilərdən başladıq yığmağa. Bir neçə dostlarımız var, köhnə futbolçular. Komandanı yəni yığdıq bir ərəyə gətirdik. Yəni normal bir komandamız var. Hamı razılaşdı, bəli, təmənnasız, pulsuz, yəni komanda Region Liqada iştirak elədi. Murov Kəlbəcər komandasının heyətində 5 əcnəbi futbolçu da çıxış edib. Region Liqasının reglamentinə görə ölkəmizdə təhsil alan xarici tələbələr bu çempionatda oynaya bilər. Bu imkandan yararlanan İlqar Məmmədov komandasına Sudan, Liberiya, Qana, Belarus və Türkiyədən olan tələbə futbolçuları cəlb edib. Mövsüm bitəndən sonra onlardan ikisi komandadan gedib, üçü isə heyətdədir. Son mövsümdə Region Liqasında çıxışına, komandanın səfər xərclərinə ümumilikdə 15 min manata yaxın vəsait xərclənib. AFFA-nın hər oyun üçün ayırdığı 300 manata çıxmaq şərti ilə qalan məbləği İlqar Məmmədov, məşqçilər heyəti və Kəlbəcərdən olan dostlar ödəyib. Əlbəttə, belə klub saxlamaq olmaz. Üstəlik komandanın stadion problemi də var. Kəlbəcəri təmsil edən komanda ev oyunlarını Şirvanda keçirir. Biz Bakıda məşqlərimizi keçiririk, Çeşlədə. Amma belə deyim də, stadion problemi idi. Yəni Ask Arena, Rekord Arena, yəni bunlar bir stadionda hətta 16 komanda iştirak eləyir. Biz buradan durub gedirik Şirvan Olimpiya kompleksində oyunlarımızı keçirirdik. Demək olar ki, bizim üçün ev oyunu da səfər oyunu kimi idi. Stadion inşallah ki, yəni planlarımızda var, sponsor olsa planımızda var ki, öz doğma şəhərimizdə, Kəlbəcər şəhərində oyunlarımızı keçirək. O gələcək planlara daxil. Təbii ki, bunun üçün maliyyə lazımdır, bunun üçün də sponsor lazımdır. Mövsüm xərclərindən bəli 15 minə yaxın xərcimiz çıxdı.
Onun 5000-ə yaxınını, 4000 tam dəqiq olaraq 4800-ünü federasiya, yəni AFFA ödədi. Qalan xərcləri özümüz, yəni məşqçilər heyəti, yəni dediyim kimi biz bir qrup dostuyduq. Yəni futbolçular, məşqçilər, mən özüm, yəni belə köməkləşib sezonu başa vurdıq. Orada stadion xərci var, digər xərclər var. Məsələn, futbolçuların yol xərcidir, qidasıdır. Yəni onlar federasiya tərəfindən ödənilmir. Ancaq yol xərci demək olar ödənilir 300 manat. Maliyyə dəstəyinə ehtiyacı olan Murov Kəlbəcər komandası kömək üçün təmsil etdiyi rayonun icra orqanlarına, millət vəkilinə, Gənclər və İdman Nazirliyinə, iş adamlarına da müraciət edib. Amma bütün bunlar bugünədək cavabsız qalıb. Kəlbəcər rayon icra hakimiyyətinə elektron müraciət eləmişik, millət vəkilinə elektron müraciət eləmişik, Gənclər və İdman Nazirinə elektron müraciət eləmişik. Yəni açıq heç bir dəstək yoxdur. Bir çox şirkətlərlə, bir çox belə deyim, iş adamlarına müraciət eləsək də heç bir dəstək yoxdur. Amma yenə də həvəsdən düşmürük. İnanırıq ki, elə sizin efir vasitəsilə də Kəlbəcəri futbol sevərlər, kimlərsə yəni bu belə deyək, bu sujeti görüb bizə dəstək olacaqlar. Hələ bir yaşı tamam olmayan 2025-ci ilin aprelində yaradılan bu klub 11 aylıq fəaliyyətində nəyə nail olub? Murov Kəlbəcərin qarşısına bunu sual kimi qoymaq hələ çox tezdir. Amma komandanın az da olsa nail olduqları böyük hədəfləri var. Komanda yarandığı ildəcə AFFA Region Liqasında iştirak elədik. Mərkəz zonada, A qrupunda. A qrupunda yəni belə oyunlarımız elə yəni çətin deyildi. Komanda mərkəz zonada 34 xallanın 3-cü yerdə qərarlaşdı. 3-cü yerdə yəni belə deyək də tamamladıq qrupu. İnşallah ki 2026-cı il Azərbaycan Həvəskarlar Liqasında inşallah ki liqasını çıxış eləyəcəyik. İddiamız var, istəyirik ki Həvəskarlar Liqasının qalibi olaq. Bu il alınmasa da növbəti il istəyirik ki region liqada ən azı 3-lüyə düşüb 2-ci liqaya qalxaq. Düzdür, maliyyəmiz olmasa da, amma məqsədimiz var. Yəni inşallah ki planlarımıza, hədəflərimizə çatarıq. Murov Kəlbəcər play-offa çıxa bilməsə də heyətindəki futbolçular oyunları ilə digər komandaların diqqətini çəkə bilib. Maliyyə olmayanda futbolçuları saxlamaq biraz çətindir. İkinci dövrə 18 futbolçu bizdən ikinci liqaya hətta belə futbolçu verdik biz. 18 futbolçumuz digər iddialı, sponsorlu, maliyyəli komandalara getdi. Amma buna baxmayaraq bir çox gəncləri özümüz yetişdiririk. Özümüz çalışırıq ki, yəni maliyyə olmasa da müəyyən qədər heç olmasa Azərbaycan futboluna biraz da olsa, 1% də olsa belə bir öz köməkliyimizi eləyək. İndiyədək peşəkar futbol klubu olmayan Kəlbəcərdə bu yöndə ilk addım atılıb. Buna hələlik peşəkar klub demək düzgün olmasa da azı region liqası səviyyəsində Murov Kəlbəcər komandası var. İndi qalır ilk addımı atan insanlara dəstək vermək. Təbii ki, belə deyim də, hansısa bir iş adamına gəlib sən desən ki, xokkeye pul ayır, şahmata pul ayır, əgər onun həvəsi yoxdursa, yəni təbii ki, bir insan gəlib ilk öncə futbola həvəsi olsun. Ona görə yəni sizin efir vasitəsilə səslənəm Kəlbəcərli futbol sevərlərə, iş adamlarına. Bizim hesab nömrəmiz var. Komandamızın sosial şəbəkələrində, TikTok, Instagram hesabında da orada da qeyd eləmişik. Bir iyanə kampaniyası düzəltmişik. Fərqi yoxdur. Kimsə 1 manat, kimsə 5 manat, kimsə 1000 manat o komandanın büdcəsinə toparlanır. İnşallah ki, inanırıq yaxşı olacaq. Şərt o deyil ki, bu günləri Kəlbəcər komandasının rəhbəri İlqar Məmmədov olsun, Orxan Babayev olsun, digər bir insan olsun, İlkin bəy olsun, amma Kəlbəcər futbolu irəli getsin. Yəni futbol yaşasın. Ümumiyyətlə belə deyək də, biz istəyirik ki, Azərbaycanda futbol yaşasın, irəli getsin. Yəni bu fərqi yoxdur. Murov Kəlbəcər olsun, Qarabağ olsun, digər komanda olsun. Bacardığımız qədər istəyirik ki, futbolumuz irəli getsin. Yəni problem yoxdur. Yəni elə bir ciddi kimsə çıxıb desə ki, mən bu komandanı öz hesabıma götürüb maliyyələşdirmək istəyirəm, biz ona da razıyıq. Tək Kəlbəcər futbolu irəli getsin. Görək Murov Kəlbəcərin çağırışını eşidən, harayına səs verən olacaqmı? İlkin Fikrətoğlu, xüsusi olaraq Sport Info TV üçün.